Salam, xoş gördük hər birinizi. Bu günləri mən görünüşü mükəmməl, dadı çox ləzzətli. Hər kəsi görünüşü ilə heyran edəcək armuddan şirniyyat hazırlayacağım. Həm bol vitaminli, çox faydalı bir şirniyyat alınacaq. Çox asandır hazırlanması. Cəmi 4 ərzaqla hazırlanan bir şirniyyatdır. Hazırlamaya keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi və zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. Və videolarımı sonacan izləyib yaxınlarla paylaşmağı unutmayın. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün 6 ədəd armudu yuyub qabıqlarını soymağa başlayıram. Armudlar qabıqlarını soyduqdan sonra marketdə satılan mülhöy xəmirini çıxardıb yaymağa başlayıram. Mülfil xəmirini yayıb bitirdikdən sonra xəmirləri 6 böyük kvadrat formasında kəsmək lazımdır. Armudların alt hissəsini yapışdıracağım və qalan xəmiri də uzunsu şəkildə kəsirəm. Mənim göstərdiyim qaydada kəsmək lazımdır xəmirləri. Xəmirləri göstərdiyim qaydada kəsib bitirdikdən sonra 2 yemək qaşığı balın üzərinə 1 stəkan xırda doğranmış qoz ləpəsi əlavə edib qarışdırıram yaxşıca. İndi isə qabığını soyduğum armudların göstərdiyim qaydada alt hissəsini kəsərək içərisinə oymağa başlayıram. İçərisində tumlu hissəsini qaşıq vasitəsilə çıxartıram. İçərisini oyub çıxardığım armudların içərisinə hazırladığım balla qozu əlavə edirəm. Armudun içərisinə ballı qozu əlavə edib xəmiri yapışdırıram alt hissəsindən. Kvadrat olan xəmiri alt hissəsindən yapışdırıram. Uzunsov şəkildə olan xəmirləri də kənar hissələrinə dolamağa başlayıram.
armudun üzerine xəmiri dolayıp bitirdikten sonra fındık qədəriyle xəmirden götürüp rulon şeklinde getireceğim. Yarpaq forması veririm. Armudların baş hissesine yerleştireceğim bu xəmiri. Bu qaydada göstərdiyim kimi yarpaq forması verip bıçaqla xətt çəkəcəm yarpaq formasında və ən sonda armudun üzerine yerleştireceğim. Yarpaq formasında hazırladığım xəmirdə armudun üzərinə yerləşdirdim. Gördüyünüz kimi çox gözəl görünüş alındı. Və bütün armudların üzərinə xəmir dolayıb bitirdikdən sonra soba listinin içərisinə yağlı kağız yerləşdirib armudların hamısını soba listinə düzürəm. Üzərinə bir yumurtanın sarısını çəkdikdən sonra öncədən isitdiyim 180 dərəcəli sobada yarım saat bişirəcəm. Və budur, mənim armudlu şirniyyatım artıq hazırdır. Gördüyünüz kimi çox güzel, çox möhtəşəm alındı. Görünüşü qədər dadı da ləzzətlidir. Əminəm ki, sizlərlə sevərək bəyənib hazırlayacaqsınız. Hazırlayacaq olan hər kəsə nüş olsun deyirəm. Və kanalıma hələ də dəstək olmamışsa, dəstək olmaq üçün abunə olub bəyənməyi və zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. Və videolarımı sonacan izləyib yaxınlarınızda paylaşmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.